Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdəki daşlardan tamamilə ağrısız, ödənişsiz qurtulmaq istəyirsinizsə, o zaman Pertukan üsulu ilə əməliyyat elətdirin və Mirikmət Qiyasovun əlaqə nömrələrini xatırladım. 050-662-6992. Keçid edək xəbərlərimizə. Ata və oğul. Ekranda gördüyünüz ata oğlunun genlərindən istifadə eləyərək 120 il yaşamaq istəyir və bunun üçün hər ay 2 milyon dollardan çox pul xərcləyir. Amma baxaq görək, alimlər nə deyir? Oğlunun genləri ilə bu qədər uzun yaşaya biləcəkmi? Amerika Birləşmiş Ştatlardan olan milyarder ömrünü uzatmaq üçün qadağan olunmuş gen terapiyasından keçib. Brian Johnsonun gənc qalması üçün ona oğlunun qanı yeridilib. Terapiyadan sonra Johnsonun bütün orqanlarının 18 yaşındakı vəziyyətə qayıdacağı bildirilib. Onun qocalmamaq üçün ildə 2 milyon dollar xərclədiyi bildirilib. Johnson follistatin gen terapiyasının ona 120 ildən çox yaşamağa imkan verəcəyinə inanır. Qeyd edək ki, elm adamları bu təcrübənin sübut edilmiş faydası olmadığını və hətta təhlükəli ola biləcəyini iddia edib. Oturaq həyat tərzi, ofis iş rejimi təbii ki, bir çox xəstəliklərə yol açır və alimlər dəllərindən gələnə edirlər ki, bizi bu xəstəliklərdən qorusunlar. Bunun üçün müxtəlif tədqiqatlar və araşdırmalar aparırlar. Bu araşdırmaların hamısını bir araya toplayıb, məhz ofisdə edə biləcəyimiz idman növlərini isə Londonlu fitness trener təqdim edir. O, Guardian qəzetinin jurnalisti ilə birlikdə çox maraqlı fotosesiya eləyib və ofisdə edə biləcəyimiz çox faydalı idman hərəkətlərini bizə təqdim edib. Gün ərzində iş yerində olsanız belə, bu hərəkətləri 2 dəqiqə etmək sizi bir çox xəstəliklərdən uzaqlaşdıracaq. Səhər 9-dan axşam 6-ya qədər iş rejimində çalışan ofis işçiləri üçün əzələlərin aktiv, nəbz döyüntülərinin stabil olmağı üçün nəzərdə tutulan bu hərəkətləri Londonlu fitness trener Sara Aron hazırlayıb və Guardian qəzetinin müxbiri Phil Daust'la birlikdə nümayiş etdirib. Bu hərəkətlər üçün cins və yaş məhdudiyyəti yoxdur. Bu hərəkətləri gün ərzində etməklə vücudunuzun sağlamlığı nail ola bilərsiniz. Birinci hərəkət havada əyləşmək. Bu hərəkət bütün orqanları aktivləşdirir. Onu nahardan öncə etmək vacibdir. İkinci hərəkət qol rejimi. Ayağınızı sırayla düz halda diz hündürlüyündə 2 dəqiqə saxlayın. Bu hərəkət kofi və ya çay fasiləsi zamanı edilə bilər. Üçüncü hərəkət yorğunluq, halsızlıq, yuxululuq zamanı ediləndə çox effektiv nəticə verir. Bacardığınız qədər hündürə hoppanın. Bir neçə dəfə tullanmaq sizin bütün bədəninizi yeniləyəcək və əhvalınız yüksəcək. Sara Arın nahar zamanı 20 pilləkəndən qalxıb enməyi də məsləhət görüb. Son zamanlar küçələrdə, xüsusilə də səkilərdə skuterlərin hərəkət etməyindən insanlar narazıdır və avtomobillər də eyni zamanda maşın yollarında skuterlərin mövcudluğundan narahatdır və onlara hələ də bütöv bir yol ayrılmayıb. Eyni zamanda həmin dediyim söhbət velosipedlərə də aiddir. Xaricdə isə bununla bağlı çox maraqlı araşdırma eləyiblər və məlum olub ki, sən demə nə skuterlər, nə də elektron velosipedlər daha çox qəza törətmir və onlar daha çox təhlükəli deyil. Heç ağlınıza gəlməz ki, ən təhlükəsiz hesab elədiyimiz hansı nəqliyyat vasitəsi ilə insanlar daha çox xəstəxanalıq olur. Birlikdə baxaq. Elektrik skuterlər, yoxsa velosipedlər? Avtomobil yollarında bu mikro nəqliyyat vasitələrindən hansıları həyat üçün daha təhlükəlidir? Kaliforniya Universitetinin alimləri qəzalara nəzarət xidmətinin informasiya bazasında 86 mindən çox şəxsi məlumatlarını tədqiq edib. Nəticələr JAMA Network Open-də yayımlanıb. Tədqiqat zamanı məlum olub ki, 2018-2023-cü illər arasında təxminən 2 milyon mexaniki velosiped, 45.586 elektro velosiped və 400 minə yaxın elektrik skuter xəsarəti qeydə alınıb. Ağır qəzalardan xəsarət alan şəxslərin daha çox mexaniki velosipedlərdən olmağı elm adamlarını daha da təəccübləndirib. Yol hadisələrinin polis hesabatını araşdıran alimlər belə bir nəticəyə gəlib ki, mikronəqliyyatların qəza törətməyinə səbəb əksərən yollarda bu hərəkət vasitələri üçün nəzərdə tutulan hissələrdə süni maneələr olmağıdır. Əksər istifadəçilər bildirib ki, gözlənilməz maneələrə rast gəldikləri üçün məcburi olaraq nəqliyyat vasitələri
hissələrini avtomobil yoluna çevirməli olur. Tədqiqatda yol qəzalarının sayının azalması üçün əlavə nəqliyyat vasitələri üçün nəzərdə tutulan yollarda təhlükəsizlik qaydalarının gücləndirilməsinin vacibliyini vurğulayıb. Səhsən yaşdan çox yaşayıb, amma qarnında uşaq olduğunu bilməyib. Bu qadın kimi bir neçə qadınlar olub səhiyyə tarixində, amma ən son baş verənlərdən biri budur. Baxaq görək, Braziliya xanım necə olub ki, qarnında 50 ildən çox daşlaşmış körpə ilə yaşayıb. 81 yaşlı qadın 56 il bətnində ölü körpə ilə yaşayıb. Braziliyalı Daniela Almeida Vera qarın ağrısı şikayəti ilə xəstəxanaya aparılıb. 3 test qan müayinəsi nəticəsində həkimlər onun qarın boşluğunda kalsifikasiya olunmuş, yəni daşlaşmış döl aşkar edib. Məlum olub ki, embrion orada 50 ildən çox qalıb və erkən yeniyetməlik dövründə baş verən ektopik hamiləlik, yəni uşaqlıqdan kənar hamiləlik nəticəsində yaranıb. Tibbdə litopedion kimi tanınan dölün çıxarılması üçün əməliyyat olunan Daniela Almeida Vera əməliyyatdan bir gün sonra dünyasını dəyişib. Qeyd edək ki, indiyənə qədər səhiyyə tarixində bətnində daşlaşmış körpələri daşıyan 300 qadın qeydə alınıb. Alkoqollu içkilərin əlbəttə ki, hamısı ziyandır, amma bəziləri var ki, xüsusilə adamlara zərər yetirir. Bunlar hansılardır bilmək üçün birlikdə baxaq. Ən zərərli spirtli içkinin adı açıqlanıb. Həkimlər deyir ki, xeyirli spirtli içki yoxdur, lakin bəzi növləri orqanizm üçün digərlərinə nisbətən daha çox təhlükəlidir. Xüsusən metabolik pozuntuları və artıq çəkisi olanların sağlamlığına spirtli şirin kokteyllər daha çox zərər vurur. Çünki şəkərli spirtli kokteyllər xolesterol səviyyəsinin artmasına, çəkinin artımına və ürək problemlərinə səbəb olur. Tərkibində çox miqdarda şəkər olan spirtli içkilər daxili orqanların ətrafında yığılan və ciddi xəstəliklərə səbəb ola biləcək təhlükəli visceral piylərin əmələ gəlməsinə kömək edir. Belə içkilərə pina kolada, mai tai, şokoladlı martini və oxşar kokteyllər daxildir. Uzun illər komada olan və çoxlarımızın uşaqlıqdan heyran olduğu dramaturq, aktyor, kim milyonçu olmaq istər verilişinin aparıcısı Kənan Işıq bugün vəfat edib. 10 il komada olan məşhur aktyor və dramaturq Kənan Işıq 76 yaşında dünyasını dəyişib. Uzun müddət xəstəxanada, daha sonra evində müalicə alan aktyor, dramaturq və Kim Milyonçu Olmaq İstər proqramının aparıcısı 76 yaşında idi. Xatırladaq ki, sənətçi 2014-cü ildə idman etdikdən sonra saunaya girərkən müvazinətini itirib yıxılmış və möhkəm baş travmasından beyninə qan sızmışdı. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox səhiyyə məlumatı almaq üçün sağlamolun.az saytına daxil ola bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.